Başnazir Əli Əsədovun və Prezident Administrasiyasının əlaqələndirmə qərargahının rəhbəri Samir Nuriyevin başçılığı altında aidiyyatı dövlət qurumlarının rəhbər şəxslərindən ibarət heyət Şərqi Zəngəzura səfər edib. Nümayəndə heyəti əvvəlcə yeni istifadəyə verilmiş Zəngilan Beynəlxalq Hava Limanı ilə tanış olub. Qubadlı şəhərinə gələn nümayəndə heyəti 110 kilovoltluq Qubadlı yarımstansiyasına baxış keçirib, Xudafərin Qubadlı Laçın avtomobil yolunda aparılan yenidən qurma işləri ilə tanış olublar. Əli Əsədov Dovun və Samir Nuriyevin başçılığı altında nümayəndə heyəti Laçın şəhərinə də gəlib burada görülən işlərlə tanış olublar.